наступающим вас, 8 марта. Спасибо. Наступающим большое. Вас. Спасибо. Удачи, большое. Счастья, любви. Ага. Здоровья, главное. Bugün 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə Qarabağ bölgəsində olan Rus sülh məramlılar yol boyu hərəkət edən avtomobillərdəki erməni qadınlara gül paylayıblar. Sosial şəbəkədə paylaşılan video görüntülər istifadəçilər tərəfindən bir mənalı qarşılanmayıb. Həmin görüntüləri təqdim edirik. Наступающим вас, 8 марта. Спасибо. Наступающим большое. Вас. Спасибо. Удачи, большое. Счастья, любви. Ага, спасибо. Здоровья, главное. Добрый день. Задержитесь, пожалуйста, на одну минуту, хорошо? С 8 марта, с наступающим. Счастья, здоровья вам. Ага, удачи. Спасибо.